Evrenlerin biri bütün dünyada beynelhalk ana dilinin kimi kayıt oldu. 1999 yılının Noyabr'ında Bangladeş serfinin teşebbüsüyle UNESCO tarafından fevran 21'i beynelhalk ana dilinin kimi eylem edildi. Beynelhalk ana dili günü 1952 fevran 21'de Bangladeş'in Bengal şehrinde öz ana dilinin resmi dil olması uğruna mübarizə aparan 4 tələbənin öldürülməsi hadisəsini bir daha insanların xatirəsində canlandırır. Bir hər bir millətin maddi və mənəvi irsini qoruyan və inkişaf etdirən ən mühüm, ən güclü vasitədir. Hər bir insan öz ana dilini yaxşı bilməli və onu qorumalıdır. Ana dili insanın mənəvi aləminə zəngirləşməsində, dünya görüşünün gelişlənməsində, mükəmməl təhsil almasında, öz soydaşları ilə ölçüyü qorumasında mühüm doludur. Ana dili millətin özünə məxsusluğunu qorumaqla yanaşı, tərcümə vasitəsilə başqa xalqların mədəni birisi ilə tanış olmağa, onlarla ünsiyyət qurmağa imkan yaradır. Qalxıb Şah dağından söz istəyirəm, çatsın hay harayın dinləyənlərə. Mən nankör deyirəm, naciz deyirəm, öz ana dilini bilməyənlərə. Bu dil şirinlikdə şərbət kimidir, saflığı qorunan sərbət kimidir, anamız vətəndə qürbət kimidir, öz ana dilini bilməyənlərə. Türkün dili tək sevgili, istəkli dil olmaz, özcə dilə qatsan bu əsil dil əsil olmaz. Öz şeirini farsa, ərəbə qatmasa şair, şeiri eşidənlər, oxuyanlar kəsil olmaz. Pişmiş kimi şeirin də gərək dadı duzu olar, kənd əhli bilirlər ki, doşabsız xəşil olmaz. Sözlər də cavahir, kimidir əsil bədəldən, təşxis verən olsa bu qədər zirzibil olur. Dil açanda ilk dəfə ana söyləyirik biz, ana dili adlanır bizim ilk dərsliyimiz. İlk mahnımız Nalanı, anamız öz südürlə içirir ruhumuza, bu dildə gilə gilə. Hər dili öyrənmək yaxşıdır amma, öz ana dilini bilməmək günah. İnsanlıq dünyanın baxışıdır amma, dil ilə açılır həyata sabah. Şirindir, şirindir, albağrımı şirindir, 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 albağrımı şirindir. Ne deyirse yap desin, öz dilimdir şirindir. Ne deyirse yap desin, öz dilimdir şirindir. Ne deyirse yap desin, öz dilimdir şirindir. Ne deyirse yap desin, öz dilimdir. Aslında yönelen düşünülmüş siyasetin nəticəsidir. 2002-ci il sentyabrın 30-unda Azərbaycan Respublikasında dövlət dili haqqında qanunun qəbul edilməsi, Azərbaycan dilinin dövlət dili kimi işlədilməsi, onun tətbiq olunması və inkişaf etdirilməsi, dünya Azərbaycanlıların Azərbaycan dili ilə bağlı milli mədəni özünü müdafiə ehtiyaclarının ödənilməsi istiqamətində daha bir addım olmuşdur. Bu sənə... Mən sənin dilinə dəymərəm cəllad. Gəl sən də bu ana dilimə dəymə. Sənin də bağın var, gülün var, çəkin. Əkdiyim gülümə dəymə cəllad. Mən qədim Qarabağ kəstəsiyəm, üzeyin nəfəsli gül dəstəsiyəm, Vaqifin boş mütrət səsiyəm, öz ana dilini bilməyənlərəm. Dilim su kimi büzülür, bal kimi şirindir.